Hoş gördük, hər vaxtınız xeyirli olsun. Dəyərlilik YouTube kanal izləyicilərimiz, bu gün sizə Masazırda çox gözəl, şəxsi bir, tikili bir evi çəkib təqdim edəcəm. Evimiz Masazırda əsas baş yoldan cəmi 200-250 metr məsafədə çox gözəl bir yerdə 2 sot yarımda tikilmiş, geniş kürsülü, 3 otaqlı 110 kvadrat metr yaşayış sahəsinə malik 3 otaqlı evi çəkib təqdim edirəm. Evimiz 2 sot yarım, tər təmiz sənədlə satışa çıxarılıb. Gördüyünüz kimi həyət sahəsində belə bir böyük bir ərazi və sağ tərəfdə ehtiyat su baseni və e, həyat üçün sanitar qovşaq, ikinci tərəfdə gördüyünüz kimi dərləzlərl. E, su çəni də gördüyünüz kimi qurulaşdırılıb. Ehtiyat su çəni ehtiyac olarsa həyət hissəsinə rahatlıqla 3-4 maşın yerləşdirmək mümkündür. Ağac, gül əkmək üçün gördünüz kimi belə bir yer də saxlanılıb. Dəyərlil izləyicilər. Evimiz şəxsi tikili olmaqla qoşa daş qoşa daşlar tikilib, 4 bir yanı da qoşa daşla kürsülü tikilmiş bir evdir. 110 kvadrat metr yaşayış sahəsi. Həyət hissəsini çəkim hissə təqdim edim. Təəllüz əzizlər, evimiz 2.5 sotda, 2 sot yarım içində. Evimizin hər tərəfinə rahatlıqla keçmək mümkündür, gördüyünüz kimi. Evin yan tərəfi bax belə rahatlıqla arxasına keçmək mümkündür. Arxasında da bir 2 metr yer buraxılıb özünə aid zabor üstəsi ilə. Ora gördüyünüz o küçdəki yer kombi otağı. Pəncərlər təhlükəsizlik üçün reşut qalanıb. F 3 otaqlı çox böyük bir evdir, 110 kvadrat metr. Yaşayış sahəsi, otaqları geniş. Mətbəxi geniş. Çəkək evimizin içini də sizə təqdim edim. Dəyərliz izləyicilər. Daxil oluruq evimizə. Evimizə daxil olarkən bax belə bir girəcək də. Ayaqqabı soyulub geyinmək Səhibə belə bir yer saxlanılıb və burdan da daxil oluruq evimizə. Evə daxil oluruq, geniş koridoruq. 1, 2 otaq və bir otaqda bir qonaq otağı da sol tərəfdə. Sağ tərəfdə belə bir mətbəximiz var. Və e, gördüyünüz kimi burda da sanitar qovşağ. Çəkəy ayrı-ayrılıqda sizə təqdimatını eləyəm otaqların bir-bir Deməli sağ tərəfdə belə bir mətbəximiz var. Mətbəxdə gördüyünüz kimi geniş belə bir mətbəxdir. Harda səhv mən deyirəm 14-15 kvadrat metr olar mətbəxi. Rahatçılıqla mətbəx məsassı yerləşdirmək üçün yerimiz, soyuducu dolab üçün yer. Rahat bir şəkildə bu mətbəxdə hər bir şərati qurmaq mümkündür. Məsbəxinin də pəncərəsi baxır evin özünə məxsus. Ön hissəsində, heyət hissəsində gördüyünüz kimi. Evimizin yerləşdiyi mövqe də çox gözəl və əsas bu baş yoldan təxminən 250 metr məsafədə gözəl bir yerdə yerləşir. 2 sot yarım üstündə tikilmiş bir evdir. Deməli, baş tərəfdə 2 dənə belə yataq otağımız var. Yataq otaqları da gördüyünüz kimi Genişdir. 18 kvadrat metr. 17 kvadrat metr. Ular hardasa təxmini. Və belə bir yataq otağı həm də yeyir. Böyük, böyük. Bu yataq otağı ofisə nisbətən daha böyükdür. 20 kvadrat metr də bunu deyək. Pəncərlərə də baxın. Video növbədə qeyd etdim ki, evin arxa hissəsindən keçib sizə çəkilişlər görmədim. Həmin o hissəyə baxır. 2 metr məsafəsi var zəburla. Çüsək qonaq otağım da təqdim edeyim. Bu da qonaq otağımız. Qonaq otağımızda Çıxıq o qədər genişdir. Evin polu təzəcə latlanıb. Və çəkək sanitar qovşaq, sanzeli. Sanitar qovşaqda həmçinin təmirli kafeirlə bəzədilmiş və geniş bir sanitar qovşaq. kontur quşağıda çəkdim, təqdim etdim. Dəyərliz izləyicilər, ev haqqında ümumi məlumatı bir daha xatırladıb sizə və evin qiymət məsələsinə keçək. Evimiz 2 sot yarımda, qoşa daşla, şəxsi istifadə üçün 2 ləmbiy evdir. Ev təzə olaraq satışa çıxarılıb sahib tərəfindən. Evimizin qiyməti 75.000 manatdır. Start qiymətidir. Sahib tərəfindən deyilən qiymət və real ağızlara da yəni yaxşı bir endirim təklif edirlər. Sahibi tərəfindən deyilən sözü nəzərə saldırıram. Kanalımıza abunə olmağı unutmayın, dəyərli izləyicilər. Videonu izlədiyiniz üçün təşəkkür edirəm. Bildimləri açıq tutun. Sağ olun, Allah mərhəməti.